Demək olar ki, yox. Bu sonucuya baxırdım bir ikisinə, bu əqrəbə. Orada yaxşı aktyorlar vardı, yaxşı da aparırlar, təbii. Amma o birilər bir qədər süni görür. Pul lazımdır. Böyük pul lazımdır ona. Və o rolları apara bilən aktyorlar lazımdır. Bir qadın. Həyat dərsi, belə həyat dərsi götürürəm. Bir qadına. Maraqlı kinodur, ona görə. Ata ocağına baxırıq, ən xoşladığımız. Maraq dairəmdə olan bir şey mövzu deyil. Boş-boşuna mübahisələr aparırlar öz aralarında. Məncə daha çox məlumat tipli olsa daha maraqlı olar, çünki çox komediya növündə işləyirlər. Filmlərini izləyirəm, qısa metrajlı, nə bilim, köhnə filmlərini belə. Amma sırf oturub seriala nə Azərbaycan, nə Türk belə baxmıram. Demək olar ki, yox. Mənal bir şey yoxdur, xoşa gələn aktyorlar yoxdur, keçmişin aktyorlarının heç birisi yoxdur. Bir dəfə baxmışam, maraqlı gəlmiyor. Azərbaycan seriallarına baxırsınız? Baxıram arada. Çox şeyləri qazandırır, çox şeyləri. Gələcək üçün, uşaqların tərbiyələndirməsi üçün çox şeyləri qazandırır qızım.